Özbekistanda kütləvi etirazlar başlayıb. Etirazlara səbəb konstitusiyaya mümkün düzəlişlər olub. Belə ki, Özbekistanın Qaraqalpaqistan Muxtar Respublikasında ölkə konstitusiyasına dəyişiklik edilməsi planlarına qarşı kütləvi etirazlar baş qaldırıb. Yeni düzəlişlər sakinləri Özbekistanın tərkibindən ayrılmaq üçün referendum keçirmək imkanından məhrum edə bilər. Qaraqalpaqistan Özbekistanın ən böyük bölgəsidir və ölkə ərazisinin təxminən 40%-ni əhatə edir. Thank you.